2024-cü ilin sonuna yaxınlaşdıqca əhalini maraqlandıran əsas məsələlərdən biri də növbəti ildə maaş artımlarının olub-olmayacağıdır. Hazırda minimum əmək haqqı 345 ana təşkil edir. Minimum əmək haqqı göstəricisinin dəyişməsi maaş artımlarına səbəb ola bilər. İqtisadçı Rəşad Həsənov Baku TV-yə qeyd edib ki, minimum əmək haqqı 10-15% ətrafında artırılacaq. Bu artım həm dövlət, həm də özəl sektorda çalışanların maaşlarına təsir göstərəcək. Bakı Dövlət Universitetinin əməkdaşlarının əmək haqları qaldırılıb. Bununla bağlı Bakı Dövlət Universitetinin Elmi Şurasının yeni tədris ilində ilk iclasında qərar qəbul olunub. Qərara əsasən Bakı Dövlət Universitetinin 105 illik yubileyi münasibətilə əməkdaşlara 300 manat bir dəfəlik mükafat veriləcək. Elmi Şura həmçinin Bakı Dövlət Universitetinin əməkdaşlarının əmək haqlarının sentyabrın 1-dən hesablanmaqla 30% artırılması haqqında qərar qəbul edib.